Zor. Bəs mənə niyə demirdin, hə? Hə? Zor, mən o işlərə qatma. Mən o işlərdə yoxam. İndi cavab vermə, sonra danışarsan. Buydu sizin dostluğunuz. Hə? Zor, mənim bu işlərdən xəbərim yoxdur. Mən indi eşidirəm. Zor, mənə başa düş. Hansı hərəkəti başa düşməyəsən? Hə, Anar? Sakitləş də, Zor. Nəsə, yoxdur. Nəsə. Hələ bilməyə yaxşı oldu. O qız onun həyatını körləyəcək. Narahat olma. Körləyib. O gedib başını oynatmasa yaxşıdır. Gərək buraxmazdıq. Sən neynədin də, Sevda? Neynədim ki? Zahra niyə dedi, nə evdə qalmamışam? Deməməliydim ki. Sən Zahra niyə yalan danışmalısın? Ay Allah, indi nə desəm Zahra mənə inanmayacaq. Zahra'nın inanmağı belə vacib idisə, dünən ona sözlər idi, ona dedim. Özdə içkili. Sus sən, Allah, danışma. Neynəsəm də indi Zahra mənə inanmayacaq. Zahar sənin üçün belə dəyərlidir. Valla, heç inanmağım gəlmir. Bəsdir, Sevda. Sus, heç nədə danışma. Valla, sağ ol, sanki. Alo. Haradasan? Evdəyəm. Çıx, çölə gəlirəm. Zahar, sən üstü başa düşməmsən. Dedim, çıx, çölə gəlirəm! Zardı. Niyə demədən rəfiqən gildə qalmışsan? Niyə narahatsan? Səyin ənəmi? Hara gedirsən, Səyin ənə? Oğlan sevən olub mənim üçün. Sən kim deyə ciddi yalan? Ağzının danışığını bilmirsən. Niyə belə elədin, Sparta? Mən de neyəcəm, hə? Mən səni dünyalar qədər sevirəm. Sən üçün hər şey eləməyə hazır edəm. Səni heç bir qadın mənim kimi sevə bilməz. Bayaq hara gedmişdin? Qonşuya. Hansı qonşuya? Baxı düşməyəm. Mən bu evdən bayra çıxmağa ixtiyarım yoxdur. Bəs mənim bir söz soruşmağa ixtiyarım yoxdur. Getdiyim qonşuların hamısını bilirsiniz. 20 dəyə getdim, gəldim. İşim var idi. Getdim, işimi həll elədim, gəldim. Burada nə var ki? Hə, nə olar, de ki, hansı qonşuya gedmişdin də? Canın çıxar? Hə, canım çıxar. Adım məni rəftar edirsiniz, gəlib həbsxana deyəm. Bəsdirin, mənim şəxsi həyatım var. Bəsdirin də? Bax, nə deyirsən sən, nə qışqırırsan? Qələt elədiyi bir söz soruşduq. Cəhənnəmə ged. Sonra da anası deyir ki, qızım haradadır? Cəhənnəmdə! Nə deyim mən, hə? Onsuz da hamımız məni qınayacaqsınız.
Əslində yaradıcı adam deyiləm, amma belə şeyləri başa düşürəm. Mən də ona görə deyirəm də, deyirəm ki, mütləqdir ki, gələ ürəkdən gəlsin. Gəlmirsə, nə az zorra mümkün deyil. Düzdür. Yəqin nəsə yadıva düşdü, hə? Au! Bağışla, nə dirdin? Heç nə. Deyirəm, hava çox yaxşıdır. Düz deyirsən. Amma mən qışı xoş deyirəm. Doğrudan? Mən elə bilirdim deyəcəksən ki, payızı xoş deyirəm. Niyə? Nə bilim, çünki çox... Hə, başa düşdüm. İncəsənət adamları payızı sevir, hə. Romantika. Hə? Hmm. Ya, əslində, mənə elə gər 11 mövsüm aidiyyatı yoxdur. Qış belə baxanda daha romantik olur da. Məsələn, soyuq olur. Sevənlər isinmək üçün bir-birlərinə yaxın gəlirlər. Yəni, qış daha, payız da yaxşıdır. Maraqlı fikirdir. Amma mən yayı xoş deyirəm. Niyə? Qanın qaynayan vaxtı qan... Elə deyirsən ki, elə bir ki, qoca kişi sən nə olub ki? Yaş onsuz da baxmır ki, cavanlığa qoca olub. Bəs nəyə baxır? Olmaya da sənin bu xasiyyətin. Yo, fikirləşirdim sualı. Onda cavabı tapanda deyərsən. Necəsən? Bəs deyirdin, dən gecə evdə olmasan? Qorxdum ki, düzünü desəm, inanmaz səni də əsəbləşirsən. Təhminə, yalan danışırsan mənə, hə? Ad gündə elədiklərim bəsdə ör. İndi yalan deyirsən mənə. Budur sən sevgin, hə? Yaxşı da zavr qurban olma əsəbləşmə. Qonşulardan ayıbdır ki, keçə içəridə danışmaq. Dünən gecə arda olmasan, hə? Bilirəm ki, sənə qarşı haqsızlıq elədim, pisdən. Təhminə! Dünən gecə harada olmuşsan? Mən içkiliydim. Hicran dedi ki, gəl gedib biz səni yola salarıq evə. Getməd, nə olardın? Hə? Getməd, nə olardın? Spartakla qalmışsan, nə gecə? Hə? Mən də deyir, rəfiqəm gildə qalmışam. Gedib Spartakla gecəliyib. Qız neynəmək istəyir? Oğla mı oynuyorsun təhminən? Oğla. Deyəsən, yuxun gəlir, ha? Hı? Yuxun gəlmir. Hı? Yorulmuşum. Çətin öyrəşinəcəndə, qızım. Sonra hər şey yaxşı olacaq. Nə olub? Yəni, da anabalaq pıçıldaşırsınız. Pıçıldaşıcı, elə belə də danışırıq qızımla. Hə? Nə olub ki, qızıla bəyəm? Heç nə? Sevindiyindən işdə yaxşı işləyib, ondan danışırıq. Maşallah. Mənim ağıllı qızımdır da. Üzür olmalıdır. Spartakın bahçısı necə olmalıydı? Bəs. Lağ eləyirəm. Yox, hələ bir gün bunu o boyda klinikanın baş həkimi qoyacaqlar. Hə. Zarafatlar. Lağ eləmə. Sən lağ eləmə, görərsən. Ay qız, lağ eləmirəm, valla. Bir dənə özüm bas səslənməyə. Baş həkim Aha. Frəngiz xanım.
Mən axı həkim deyiləm, necə baş həkim qoysunlar mən? Hədə orada nə? Həkimi oxumadın da sən. Getdin nə bu, reklam oxudun, nə oxudun? Mənim ağa, mənim qızım orada da uğurlu olacaq. Hə? Görərsən sən, mən məşhur marketoloq olanda. Sənin acıqa. Sənin acıqa. Halabanın düşmüş üstümə. Mən nə deyirəm ki, bəyəm? Lap yaxşı, istəməyən gözü çıxsın. Gözü çıxsın. Telefon susmur da səndə. Alo. Hə? Məşhurdur. Nə yaxşı? Sabah? Səhər? Ha, əla. Baş üstə. Oldu. Nə oldu? Hə, bu laf əla xəbər oldu. Xəbər nədir, əla? Bizə də deyək. Profesor xanım. Neydi, market oldu, hə? Yaxşı, sən də alim. Ay, sağ ol. Düz dedin. Ay, yaxşı deyil. Profesör sən olarsın. Yaxşı olacaq. Yaxşı olacaq. Cavab ver. Spartakla qaldın gecə. Hə? Cavab ver! Ama sen düşündü yok geldi. Zaur, nə olar? Yalvarıram, qulaq asdı. Xayiş edirəm, gedə içərdə danışaq. Baxa, mən içkiliydim. Hamı düz deyirdi. Sən doğrudan da Zahar, valla biz sadece olurum. Təhminə, çıx həyatımdan, çıx! Çıx! Mən də musiqiçi olmaq istəyirdim. Amma aparan olmadı. O vaxtdan da elə qaldı. Pis olma. Belə çox şey itirməmsin. Mənim də əvəsim yox idi musiqi. Gitarıya əvəsim var idi deyə seçdim bunu. Nə seyfa eləyə bilərsən? Əgər istəyirsən sən. Başlaya bilərsiniz.
Xoşun gəldi? Əlaydı. Çox bəyəndim. Elə bir ki, konserta gəlmişəm. Onda xanım, zəhmət olmasa... zəhmət olmasa... biletin pulum verərdiniz. Bilirsiniz necədir? Hı. Mənə özəl olaraq bilet göndərilmişdi. Özdə ifaçı tərəfdir. Nə danışırsan? Bəli. Sənə hazır cavab. Nə vaxtsa böyük səhnədə olmaq istəmişsən? Bilmirəm. Əslində, yox. Niyə? Deyirlər ki, pis o əsgərdir ki, general olmaq istəmir. O hərbi deyilədi. Həyatımı başqa cürdü. Yaxşı. Gecdir daha. Məncə biz gedək. Hı? Yaxşı. Amma əslində bu konsertdən sonra heç getmək istəmirəm. Qalaq onda. Gedək. Bilirsən nə var təxminə? Məncə siz bir-birinizə yalan danışmamalısınız. Başa düşürəm, düz deyirsən. Amma mən Zaura düzünü desəm, o da məni səhv başa düşəcəkdi. Onsuz da başa düşən deyildi məni. Qızım, sənin başın hardaydı, hə? Sən niyə Spartakla gedirdin? Yaxşı demədin, başlamada. Nə edeyim, içkili olmuşam. İçkili olmuşam. Hələ utanmır, deyirdi. Amma onu bilirəm ki, mən ona dedim ki, məni evə apar. O da arsız aparıb məni bağ evinə. Əlbəttə, ora aparacaq. Deyir, maşında yatıb qalmış. Gəl, gedirik. Heç yana getmirəm. Dedim, gedirik. Dedim ki, getmirəm. Bu mənim həyatımda başa düşdün. Qoşun dedi, yaxşı yol gedə bilərsən. Gedə bilərsən, Zavur. Eşitmirsən, Zavur, yaxşı yol. Of, of. Nə olursa olsun, mən bilirəm ki, Zaur məni bağışlamayacaq. Lah, belə yaxşı eləyəcək sənə bağışlamayacaq. Amma bir tərəfdən baxanda sənə də günahın yoxdur. Vəziyyət belə gətirib. Şansı kişi bunu qəbul eləyər. Heç bir normal kişi buna inanmaz, bunu da qəbul eləməz. Yaxşı, bəsli təminəsən Allah. Gözün qorasını axıtma. Əvvəldən fikirləşmək lazım idi. Necə olacaq, Əhməd? Neyinəyəcəm mənim də? Of, Ayza. Yoruldum, əldən düşdüm ha. Nə qədər qab var idi. Məcid. O qızda nəsə ciddi bir şey var. Mən sənə deyirəm də, yadında saxla. Yəni, nə olub? Necə nə olub? Sən mənə inanmırsan. Deyirəm ki, o qızın başında nəsə var, 100%. Nə deyir axı? Başa heç nə. İşdən gələn kimi gedir oturur otaqda. Nə çörək yer, nə bir şey. Ay Məcid, söz soruşuram. Mənə köpük cavab verir. Deyirəm, hansı qonşuya getmişdin? Deyir, mənim ixtiyarım yoxdur mənim qonşuya getməyə. Sözüm ağzımda qaldı. Bəlkə nəsə başqa söz demirsən. Yox, ay Məcid, sən nə danışırsan? Xırda şey üçün mən sənə gəlib nəsə deyərəm. İşdən gəlir, gedir oturur otaqda. Nə yer, nə içir, qaranlıqda.
Əlini dağdan qaraya vurmuş. Cəhətləmə, iş başına dəysin. İşini istəmirəm. Amma desin, dərdin ötdü. Bəlkə nəsə bir problemi var, danışmaq lazımdır. Bəs mən nə deyirəm sənə? Mənə demir heç nə. Sən bir soruş, bəlkə sənə deyər. Yaxşı. Ana da zəng eləyir ki, bu qız. Nə deyim mən ona? Yaxşı, yaxşı. Gedib danışaram onunla. Yaxşı. Deyirəm ki, yaxşı oldu ki, elə orada alınmadı. Mənim üçün ekskluziv konsert vermiş oldun. İndi belə deyirsən, sabah işdə gör nə deyəcəklər. Deyəcəklər o gətirdiyin, Allah bir abur eləsin. Onu deyəndə nə deyəcəksin? Heç kim o sözü deyə bilməz mənə. Niyə? Kimdir? Mədinə. Mədinə? Yəni anam da. Cafer də. Əgəz Cafer narahatdır. Dinən çatırıq. Alo. Qızım, oradasan? Çatıram. Görürsən, sən deyirsən, anam belə, anam belə. Yazığına rahatsan, gör. Gə, tez gidin. Deyir, çatıram. Dur, gidək bir az yemək istedim, yemək yesərdin, heç nə yeməmsən. İstəmirəm. Yaxşı da, ay, bəsdir, dərd elədin. Başa düşdük. Dur. Fahur, mən heç vaxt da başa düşməyəcəyim. Heç vaxt da bağışlamayacağım. Qızım, əlbəttə bağışlamaz. Kim bağışlayar ki? Belə deyib, özü biraz da pis eləmə. Məncə elə hər şey bitməyib. Hər şeyi yoluna qoymaq olar. Necə? Neyiniyim, Əhmədinə? Gedim zəng edeyim, ya da gedim ayağına düşüm, deyim ki, bağışda zavr. İçib özümü itirmişdim. O qədər çox içmişəm ki, harada qaldığımı, neynədiyimi, kimlə olduğumu bilmirəm. Tüpürəri adamın üzünə. Bilsən, nə mənə? Sözü şillə kimi dəydiyi mənə, Əhmədinə. Dedi ki, düz deyirlər, elə əxlaqsızsan da, kim mən başıma, mən elə bu da azdır. Dili var imiş. Yaxşı. Olar? Əmi gəl əlbəttə. Yatmamısan? Yox. Yaxşısan? Sən bilirsən ki, mən səni oğlanlarımdan ayırmıram. Qızım yoxdur deyə mən səni qızım kimi bilirəm. Onu gördüm ki, çalışmışam ki, sən bu evdə bu ailənin üzvü kimi olasan. Özünü ailənin üzvü kimi hiss eləyəsən. Görürəm ki, axır vaxtda çox narahatsan. Bəlkə kimsə sənin xətrinə deyib. Bəlkə nəsə olur, mənim xəbərim yoxdur. Yox, əmi, heç kim. Əmi, mən sizi çox istəyirəm. Bağışlayın mənim. Mən sizə layiq bir evlad ola bilmədim. Qızım, əgər nəsə bir çətinliyin problemi varsa, indidən de ki, sonradan böyük bir problemə çevrilməsin.
kız falan. Ver, dincel. Bunu o parkta çekmişsin. Can kurban olurum sana. Zahran'ı be, sana gitmemişti. Yok. Yok evde ha? Yok. Gözde sen geleyim. Ha, öyle de. Ha, Zahur. Haradasın? Harda? Bilmiyorum ki. İçmişim. Şey, hemşeki yerdesin ha? Diyorsun. Yaxşı. Nedir? Onunla yine ha? Onun? Ha. O kızla da. Ha, yok yok yok. Narat oma. Şey, uşaqlarla oturup içir. Ben de cemi getirim o. Git git. Tez gel. Yaxşı. Gözüme yuxu getmir. Kurban olurum balım balasına. Gel gel görüm gel. Sen niye böyle danışırsan? Biraz problemler var idi söhbət elədiyində yatıb. Nə olub? O qədər şey olub ki. Dayan görüm. Sən hardaydın bu vaxta qədər? Gəzişirdim. Ha. Gəzişirdin. Nə yaxşı. Tək. Mən otağımdayam. Aç deyilsən? Yox. Hə, ata. Hər şey yaxşıdır. İşim də biraz fərqlidir o birindən, amma bunu da sevəcəm inşallah. Hə, ata. Hər şey qaydasındadır. Yaxşıdır, yaxşıdır. Pulum var. Var, var, narahat olma. Özüm də maaş alacağım hələ. Yaxşı ata, özünə yaxşı bax. Öpürəm. Nə deyir Ato? Heç nə. Deyir, neynirsiniz, necəsiz? Güya da uşaqlarla maraqlanır. Hə. Elə bilir ki, atalıq borcunu yerinə yetir. Belə danışmadan ha. Ata bizi çox istəyir, özün də bilirsən. Çox istəyir. Gedib oturub başqasının evində istirahat edir. Hələ şey yoxdan. Hələ heç nə demək olmaz. Bəlkə barışdınız. Yox, mən olurum. Uşaqlarım evdə. Özüm işə gedib gəlirəm. Qoya narahat olsun. Mən narahat deyirəm, qızım. Deyirlər, hər kəsinə sevgisi var. Qoşa yaranmışdır, əzəldən onlar ömrüm, günüm gedir. Hardadır yar, ay balam, o bircə dəfə görə biləydim. Ona ürəyimi verə biləydim. Verə biləydim, biləydim, biləydim.
Aa, oğlum mahnı oxuyur. Nə olub? Bəs Ali xanım olub, belə olmalıdır. Hər səhər oxumalıdır. Tək belə olsun. Hər zaman sən əhvalım mənim canım oğlum. Bilsən necə dana? İşlərim necə lazımı qaydasına düşüb, ona görə əhvalım partdir. Fantam vurur. İnsan belədir də, ağıllı olanda həyatda yaxşı olur. İşə gedəcəksən? Hə, çıxmalıyam birazdan. Gedəcəm. Sən gələ, sən aparım. Bir iki işlərim var. Sonra da restoranı deyəcəm. Yaxşı onda. Gözləyirəm. Gelin çantamı götürüm, gəlin. Onu bircə dəfə görə biləydim. Ona ürəyimi verə biləydim. Verə biləydim, biləydim. Biləydim. Verişdirəm. Yox, narahat olum, hər şey yaxşıdır. Dedim ki, hər şey qaydasındadır. Hə, yaxşı. Yaxşı, yaxşı oldu. Sabahın xeyir, qızım. Səhər yeməyi hazırlamışam, gedək bir tikəyə. Hə, gedək. Sonra da işə gedək. Yaxşı. Oyandım, sabahın xeyir təxminə. Sabahın xeyir. Necəsən təxminə? Gedim, gedim evə. Sevda səhərdən neçə dəfə zəng eləyib. Gəl bir stəkan çay, sonra gedərsən, gəl görüm. İmkan verər, yox. Hə, Sevda. Nə? Nə yaxşı oyandım. Başın ağrıyır. Biraz. Dağıracaq da. Buna baş davam gətirməz ki. Sadə gecə sən bir səncə gətirdi. Belə atdı ye evə. Ata gördü. Yox. Yaxşı görmədi. Görmədi sən dünənki alıqı. Sürəyə partlayardı kişi. Eləmə də. Eləmə də bunu. Nə edirsən? Necə nə edirəm? İçmək evi. Bircə alkaşlığın qalmışdı, onu da edirsən. Bir dəfə nə alkaşda olursan da öldürüm səni. Sənə bu söz deyirəm, bir də deməyəcəm. Qutar bu gecə gəzintilər vi. Orada burada içmək vi. Eşdün? Yaxşı bildim, başa düşdüm. Deyirsən, amma eləmirsən. Bundan sonra başqa zəyə olacaq. Narahat olma. Bir şey sizin xoşbəxt günümüzü görəydim. Əliyağım belə uzadardım. Rahat ölərdim. Görəcəksən. Az qal. Gəl keç. Haradasan ay qızım?